Birinci vitse-prezident Mehriban Əliyeva rəsmi sosial media hesabında Şuşa şəhərindən görüntülər paylaşıb. Publika.az xəbər verir ki, paylaşımda deyilir: "Əziz bacılar və qardaşlar, bugün torpaq çərşənbəsi günündə biz yenidən doğma Şuşa şəhərimizə ziyarət etdik. Səfərimizin görüntülərini böyük məmnuniyyətlə sizinlə paylaşıram. Hər birinizə möhkəm can sağlığı, uzun ömür, xoşbəxtlik və əmin-amanlıq arzulayıram. Vətən uğrunda həlak olmuş bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Uca Tanrı sizi və doğmalarımızı qorusun. Dərin hörmət və sevgilərlə sizin Mehriban." Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılan videobloger Ata Abdullayevin görüntüləri yayılıb. Milli.az bildirir ki, Səbəli rayon məhkəməsinin hakimi Mədinə Bağırova istintaqın təqdimatını təmin edərək Ata Abdullayev barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçib. Məhkəmə prosesində çıxış üçün söz verilərkən bloger Abdullayev zalda diz çöküb yalvararaq hakimdən onu bağışlamasını xahiş edib. Ata Abdullayev Cinayət Məcəlləsinin 182.2.2-ci hədə qorxu ilə tələb etmə, təkrar törədildikcə maddələri ilə iddiam edilir. İlkin məlumata görə Ata Abdullayev 6 vətəndaşı şantaj edərək onlardan pul alıb. İstintaq gedişində zərər çəkmişlərin sayının artması istisna edilmir. Qeyd edək ki, Ata Abdullayev Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən saxlanılıb. İsveçin Xarici İşlər Naziri ATƏT-in fəaliyyətdə olan sədri Enlin'de Ermənistanın baş naziri Nikol Paşinyanla görüşüb. Redaktor.az-ın xəbərinə görə bu barədə Linde Twitter'də paylaşıb. Görüş zamanı ATƏT-lə bağlı məsələlər və regiondakı vəziyyət müzakirə olunub. ATƏT-in Minsk qrupunun həmsədrləri vasitəsilə həll olunmayan məsələlərin həllini tapmaq vacibdir deyə ATƏT sədri qeyd edib. Ağdam rayonunda 5 mülki şəxs piyada əleyhinə minaya düşüb. Redaktor.az-ın məlumatına görə hadisə rayonun işğaldan azad edilən Yusif Canlı kənd ərazisində qeyd alınıb. Hadisə zamanı 1 nəfər ölüb, 4 nəfər isə xəsarət alıb. Yaralılar xəstəxanaya yerləşdirilib. Ölən və yaralı şəxslərin şəxsiyyəti hələlik müəyyənləşdirilməyib. Onların Ağdamın Hacı Qərvər kənd sakinləri olduğu deyilir. Minaya düşənlər məcburi köçkünlərdir. Həmin əraziyə icazəsiz səfər ediblər. Faktla bağlı araşdırma aparılır. Bəzi insanlar içimizdə olan mənəvi boşluqdan istifadə edərək zəfərə müəyyən ləkələr salmağa çalışırlar. Xalqımız birləşərək Qarabağ müharibəsini qələbə ilə başa vurdu. Gələcəyin bərpası, eləcə də Azərbaycanın bütövlüyü və birliyi nəinki xaricdə, həmçinin ölkə daxilində də davam etməlidir. Yeni Sabah.az xəbər verir ki, bu fikirləri Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə Real TV-yə müsahibəsində deyib. Gizli deyil ki, bəzi qüvvələr ölkə daxilində və ya xaricində qələbəni qəbul edə bilmir. Dövlət başçısının apardığı bu siyasətə bəzən qiymət verə bilmir. Onlara çağırış edərdim ki, siz də bu xalqın, torpağın oğlusunuz. Onların qardaşları, oğulları torpaq uğrunda qan töküb. Bu torpağı birlikdə qorumalıyıq. Dəvət edirəm ki, vətəni sevib qorumağı bacarsınlar. Elə məqamlar var ki, təhlükəsizliyimizə zərər verir. Bu şeylərə qoşulmasınlar. İnsanlarda səhv ola bilər, ancaq vətənə qarşı təhlükəli sözlərin deyilməsinə və xarici qüvvələrin istifadəsinə imkan yaratmasınlar. Bunları tövsiyə edirəm. Xankəndindəki qanunsuz qanunverici qurumun Demokratiya fraksiyasının üzvü Qəqam Stepanyanın təşəbbüsü ilə Qarabağda sülənən mülkü ermənilərin silaha yiyələnmə prosedurunu yüngülləşdirən qanun layihəsi hazırlanıb. Yeni Sabah.az xəbər verir ki, bu haqda separatçı erməni nəşirləri məlumat yayıb. Layihəyə əsasən, mülkü ermənilərin ov tüfənglərinə yiyələnməsinə əvvəllər qoyulan bir çox məhdudiyyətlər aradan qaldırılıb. Bundan sonra 2 il hərbi xidmətdə olmuş və silahla davrana bilən hər bir Qarabağ ermənisi asanlıqla müxtəlif ov tüfənglərinə yiyələnə biləcək. Həmçinin sandığında ondan artıq güllə olan silahlara qoyulan məhdudiyyət də götürüləcək. Əgər belə bir qanun qəbul edilərsə, Azərbaycan torpaqlarındakı ermənilərin hər biri indiyədək olduğu kimi 3 deyil 5 silaha yiyələnmək hüququna malik olacaq. Layihə müəllifləri öz təşəbbüslərini 44 günlük savaş zamanı və ondan sonra bir çoxları Azərbaycan həbsçiləri ilə üz-üz olan məntəqələrdə yaşayan Qarabağdakı dinc ermənilərin müdafiəsiz durumda qalması və onların özünü müdafiə imkanlarını genişləndirmək məqsədi ilə əsaslandırdıqlarını bildiriblər.
Azərbaycan vətəndaşları aprelin 1-dən etibarən Türkiyəyə yeni nəsil şəxsiyyət vəzifəsi ilə səfər edə biləcək. Redaktor Nöqtazın məlumatına görə bu barədə Türkiyə Baş Polis İdarəsi məlumat yayıb. İki ölkə vətəndaşları 1 aprel 2021-ci ildən etibarən qarşılıqlı səfərlər zamanı yeni nəsil şəxsiyyət vəzifəsi ilə səyahət edə biləcək. Vizasız qalma müddəti 30 gündən 90 günə qədər uzadılıb, deyə bildirilib. Prezident İlham Əliyev martın 15-də Hadrut Cəbrayıl Şükürbəyli avtomobil yolunun təməlini qoyub, uzunluğu 43 km olacaq bu yol region üçün strateji əhəmiyyət daşıyacaq. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu sözləri Milli Məclis deputatı Vüqar Bayramov deyib. O qeyd edib ki, bu yol başlanğıcını Azərbaycanın tarixi ərazisi olan keçmiş Dağlıq Qarabağ Muxtar vilayətindən, yəni Hadrut yaşayış məntəqəsindən götürəcək və işğaldan azad olunan digər bölgələri birləşdirəcək. Belə ki, 4 hərəkət zolaqlı yol Cəbrayıl rayonundan keçməklə Şükürbəyli kəndinə dək uzanacaq. Digər tərəfdən yeni yol Hacı Qabıl Minçivan Zəngəzur dəhlizi avtomobil yoluna birləşəcək. Praktik olaraq Zəngəzur dəhlizi vasitəsilə Şərq-Qərb beynəlxalq dəngliyyat dəhlizinə inteqrasiya olunacaq. Bu Naxçıvanın Azərbaycanın əsas ərazisi vasitəsilə həmin nəqliyyat dəhlizinə çıxışını təmin edəcək. Yol dəhliz vasitəsilə həm də Azərbaycanın qərb hissəsində fəaliyyət göstərən iş adamları ilə Naxçıvandakı iş adamları arasında əlaqələrin, əməkdaşlığın qurulması baxımından vacibdir ki, bu da qısa vaxtda məhsulların nəql edilməsinə imkan yaradacaq. Bunun Azərbaycanın iqtisadi inkişafına, eləcə də işğaldan azad olunan ərazilərimizin və Naxçıvan Muxtar Respublikasının iqtisadiyyatına müsbət təsirləri olacaq. Amerika Birləşmiş Ştatı Cənubi Qafqazdakı geosiyasi oyunçulara ilk növbədə Rusiyaya qarşı istədiyi adımları atmağa hazır olduğunu nümayiş etdirərək bölgədəki siyasi nüfuzunu gücləndirməyə çalışacaq. Nokomet.az xəbər verir ki, bu barədə Türkiyənin Milliyyət qəzetində dərc olunan məqalədə bildirilib. Nəşrə görə Amerika Birləşmiş Ştatının Cənubi Qafqaz siyasətində enerji təhlükəsizliyi və iqtisadi maraqlar prioritet olaraq qalır. Qəzet Dövlət Departamentinin rəsmisi George Kentin səsləndirdiyi fikirlərə də diqqət çəkib. Kent Amerika Birləşmiş Ştatının hazırda Rusiyanın mövqelərinin güclü olduğu Dağlıq Qarabağdakı nizamlama prosesində iştirak etməsinə lazım olduğunu söyləyib. Amerikalı diplomata görə Vaşinqton Cənubi Qafqazda sülh və təhlükəsizliyin təmin edilməsi üçün strateji dəstək verməyə davam edəcək. Amerika Birləşmiş Ştatının Azərbaycandakı keçmiş səfiri Robert Sekuta isə bildirib ki, Rusiyanın bölgədəki hərbi varlığı Amerika tərəfinin narahatlığına səbəb olub. Keçmiş səfir Amerika Birləşmiş Ştatının bölgədə sülhün bərqərar olmasında fəal iştirak etməli və bu prosesdə aparıcı rol oynamağa çalışmalı olduğunu söyləyib. Nəşr qeyd edib ki, Amerika diplomatlarının mövqeyi bir mənanı daşıyır. Amerika lazım olduğu təqdirdə enerji təhlükəsizliyi və iqtisadi maraqlar sahəsində heç kimə təslim olmadan hərəkətə keçməyə hazırdır. Vətən müharibəsindən xeyli əvvəl başlayan islahat dalğası əsaslı şəkildə davam edir. Lakin artıq biz vəzifədən azad edilən şəxslər arasında təkcə nazirləri, icra başçılarını yox, həm də hərbi sistemin nümayəndələrini görürük. Belə ki, hələ Qarabağ savaşı dönəmində Baş Qərargah rəisi Nəcməddin Sadıqovun vəzifədən uzaqlaşdırıldığını öyrəndik. Bugün isə Baş Prokurorluq ehtiyatda olan general-leytenant Rövşən Əkbərovun həbsi barədə məlumat yaydı. Məsələni Yeni Sabah nöqtəsində şərh edən təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmail diqqətə çatdırıb ki, Azərbaycanda vəzifəli şəxslərin həbs edilməsi elə də çətin deyil. Çünki onlara qarşı istənilən vaxt ifşa edici material tapmaq olar. İstər hərbi sistemdə çalışsın, istər məmur olsun, istər kənd icra nümayəndəsi, istərsə də nazir. Rahatlıqla ifşa etmək mümkündür. Biz bu kimi halların şahidi olmuşuq. Amma hazırki həbsin motivinin nə ilə bağlı olduğunu dəqiq bilmirik. Müxtəlif versiyalar irəli sürürlər. Mənim fikrim isə belədir ki, Qarabağ müharibəsində milli qəhrəman Rövşən Əkbərovun fəaliyyətsizliyi oldu və bu heç də rəhbərlik tərəfindən yaxşı qarşılanmadı. Fəaliyyətsizliyi o mənada deyirəm ki, biz başqa generallarımızın, Mayıs Bərxudarov, Hikmət Mirzəyev və Hikmət Həsənovun ön planda olduğunu gördük, amma Rövşən Əkbərovu gözə dəymirdi. Halbuki milli qəhrəman statusu vardı, lakin ona bu adı vətəndaş qarşıdurmasının nəticəsi olaraq verilmişdi. Ekspert müharibə dövründə Rövşən Əkbərovun gözləntilərə cavab vermədiyini vurğulayıb.
Görünür, bunun da təsiri olub, amma bəziləri onun həbsini konkret olaraq 10-15 il əvvəl baş vermiş cinayət hadisəsi ilə əlaqələndirirlər. Əvvəldə də dediyim kimi, istənilən vaxt Azərbaycan məmuruna, həbçisinə cinayət işi qaldırmaq mümkündür. Həm söhbətimiz milli qəhrəmanın həbsinin onun üçün gözlənilməz olduğunu da bildirib. Amma müharibə təzə başlayanda Müdafiə Nazirliyində keçirilən görüşdə prezident belə bir fikir səsləndirdi. Bəzi əməliyyatlar dəngir, səbəbi isə məlum deyil. Bu məsələlərdən çıxış etsək, daha bir neçə həbçinin də perspektivində həbsi mümkündür.